İki dolacaqdı, iki saat ancaq qaydırıq. Biz təkən sudan ötürü, bax, belə əziyyət çəkirik. Biz tapırıq ki, yayın gündə alsın yanıq. Yağış yağanda, qar yağanda da əziyyətimiz belə bir iş artır. Palçıqla gedə bilmirik, gələ bilmirik. Suya girəsən. Toppan hoppana gedirik. Palçıqlarla. Damcı qalxanda da gəlmir. Gözləyək, qulaq bax belə qabın içinə. Görək nə qədər vaxta bu gələr. Kəndin başındakı böyük artıcan var. Oradan piyada gedib gətirmək. Gedərik, boş getmiyoruz. Amma qaydanda xüsu ilə qocası var, xəstəsi var. Gətirmək çətin. Cəmi 170 evdən ibarətdir bizim kənd. Bu 170 evində heç 30 evinə su getmir. Gedənlər də nə formadır, çatdırmır. Yəni su çox qıtdır. O tərəfdə olan artanlar da zəif artanlardır. 200 nöqtəyə gedir belə. İçirsən qurt da olur, belə paslı şeylər də olur. Yəni o qədər keyfiyyətli sular yoxdur. Bax, kəndin görürsünüz də oradan bura gəldiyimiz yol. Kilometr yarım var mı? 500 metr olar da ən azından. Lab 1000 metr, 1 kilometr var da oradan bura gəlmək. Hə. Bax bura kimi bu kəndin bu hissəsində kimi su yoxdur. Bax, bu ovalikə tökdüyüm suyudan biz istifadə edirik, içməyə də. Bu, içməyə yararsız sudur. Ona görə də bu suyun çəkilməsi çox vacibdir bizə, içməli suyu. Yəni, bunu ələksiz içirik. Görürsən, çayda çay tamı yoxdur. Bu nədən irəli gəlir? Ondan irəli gəlir ki, su təmiz sudur. Təmiz su olsa, çay qırmızı rəng alır, xoruz quyruğu. Ona görə də bu su ələksiz içirik. İçmək üçün o qədər də sərfəli su deyil.
su yaşayışdır. Su, o kəndin suyu, o obanın suyu yoxdursa, orada yaşamağa dəyməz. Nə olsun ki, torpaq var? Torpaqda yetişdirilən nimətlərin banisi sudur. İnsanın, məsələ, aclığa dözə bilərsən, amma susuzluğa dözmək olmur. Bu həyat, mən deyərdim ki, Allahdır. İkinci Allahdır. Budur, suyun mənası.